1990-cı ildən 2019-cu ilə qədər 50 yaşa çatan insanlarda xərçəng xəstəliyinin aşkar edilməsi halları sayı 79% artıb. Bununla bağlı məlumatlar BMC Oncology jurnalında dərc olunub. Alimlər əldə edilən statistikadan narahat olduqlarını bildirir və artımı insanların həyat tərzinin dəyişməsi və yeni toksinlərin yaradılması ilə əlaqələndirirlər. Qlobal miqyasda 50 yaşdan aşağı insanlarda yeni xərçəngə yoluxma hallarının aşkarlanmasında 79% artım var. Bu, əsasən Şimali Amerika, Qərbi Avropa və Avstraliyada qeydə alınır deyə jurnalda qeyd edilib. Eyni zamanda hər il 19 yaşa qədər 400 minə qədər insan xərçəngə tutulur. Mütəxəssislər qeyd edib ki, son 10 illiklər ərzində insanların həyat tərzi əhəmiyyətli dərəcədə dəyişib. Həmçinin xərçəng xəstəliyinin ən məşhur səbəbləri siqaret çəkmək, ultrabənövşəyi şüalanma və genetik meyillilikdir. Ancaq alimlərin fikrincə vəziyyət o qədər də birmənalı deyil. İş orasındadır ki, son illərdə onkologiyanın ilkin mərhələrində diaqnostika üsulları xeyli təkmilləşib. Bununla belə, alimlər ən çox 2019-cu ildə xərçəngdən ölüm nisbətinin 1990-cı illə müqayisədə 28% çox olmağından narahatdır. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, 2020-ci ildə xərçəng 10 milyon insanın həyatına son qoyub. Xəstəliyin ən çox gəlinən növləri süd vəzi, ağciyər, yoğun və düz bağırsağın xərçəngləri olub.